həmişə indi yox, o problem olan kimi bizlər onlara çatdırırdıq bölgələrə. O deməli türmə rəisləri də, həbsxana rəisləri də buna adekvat cavab verib onların məsələsini həmişə həll edirdilər. İndi axırıncı axırlarda hərdən bir bu şeylər bizə zəhvurlar müraciət edirlər bu məsələlərlə. Yenə də komitə vardı. Deməli, Ədliyyə Nazirliyinin nəzdində komitədir. O komitəyə müraciət edəndə onlar gedib onların yaşayış şəraitinə baxıb onu dəyişə bilirlər. Onun üçün də əgər həbsxanalarda nəsə deməli, siyasi məhbuslar. Bax ki, siyasi məhbusları biz o bizim məhbuslardan ayırmırıq. Siyasi məhbuslar o bizim məhbuslardan ayıra bilər Avropa Şurası. Bizim üçün bütün məhbuslar məhbusdurlar. Onun üçün də onların hamısının şəraiti əgər pisdirsə, o biz sözsüz ki, müraciət edirik komitəyə, komitə gedib yoxlayıb onların şəraitini düzəldir. Əgər belə bir məsələlər vardırsa, bizə çox zəhvuru rahat. Onu bilirsiniz də, siz də bilirsiniz. Biz onun məsələsini bir neçə dəfə qaldırmışıq. Bir neçə dəfə onunla da həmişə telefonla hər gün danışırıq. Mən elə bilirəm ki, bu qısa zamanda onun bütün məsələləri həll olunacaq. Nəvəli xan, belədir, Rafın adını çəkdiniz. Bu jurnalist həm əlildir, həm də ki, hazırki vəziyyətdə yəni şikayətçi tərəf yoxdur. Onun həbsə saxlanması nə dərəcədə, yəni belə deyək, məntiqlidir? Mən hesab edirəm ki, düzgün deyil. Özə bunu birili qalıbdır, bunu çoxdandan bıraxmaq lazım idi. Mən 100% sizlə razıyam ki, əlildir, bunun özə heç nə subuta getirilməyibdir. Mən o işdən baxıram ki, belə subuta getirilən belə iş yox. Onun üçün də Rafı dərhal bıraxmaq lazım idi. Mən yenə də deyirəm, bir ayın içində bu məsələ həll olunacaqdır inşallah.